Erməni silahlı birləşmələri yalnız 4 gün çəkən ağır döyüşdən sonra kəndə daxil ola bilib. Qaradağlı soyqırımın törədilməsinə Monte Melkonyan və bir sıra terror qrupları başçılıq edib. Faciədə kəndin hər 10 sakinindən biri şəhid olub. 1992-ci ildə Xocalı faciəsindən bir neçə gün əvvəl Qaradağlıda törədilən soyqırımda 104 kənd sakini və 15 nəfər xüsusi müdafiə dəstəsinin üzvləri əsir götürülüb. Onlardan 67 nəfərini erməni cinayətkarları qətlə yetirib. Öldürülənlərdən 10-u qadın, 8-i uşaq olub, 42 ailə başçısını itirib. 140-a yaxın uşaq yetim qalıb. Ermənilər öldürülənlərin cəsədlərini təhqir etməkdən belə çəkinməyib. Körpə uşaqlara, hamilə qadınlara amansız işgəncələr veriblər. Onların cəsədlərini doğrayaraq silos quyularına atıblar. İşğal nəticəsində kənddə 200 yaşayış, 1 mədəniyyət evi, 320 yerlik orta məktəb binası, 25 çarpaylıq xəstəxana binası və digər obyektlər dağıdılıb. Kəndin 800 nəfərə yaxın sakini məcburi köçkün düşüb.